20 yanvar faciəsi qurbanlarının xatirəsi Ukraynada da anılıb, daha ətraflı Ukrayna və Şərqi Avropa ölkələri üzrə xüsusi müxbirimiz Möhsüm Qədiroğlunun video materialında. 20 yanvar faciəsi çağdaş Azərbaycan tarixinin qəhrəmanlıq sənnaməsidir. Bu fikirləri Azərbaycanın Ukraynadakı səfiri Azər Xudiyev 20 yanvar faciəsinin 27-ci il dövrünə həsr olunan tədbirdə səsləndirdi. 27 il əvvəl totalitar Sovet rejiminin dövlət müstəqili uğrunda mübarizəyə qalxan Azərbaycan xalqına qarşı həyata keçirdiyi tarixi cinayət haqqında ətraflı məlumat verdi. Anı mərasimdə Ukrayna parlamentinin deputatları Maksim Kuryaki, Georgi Lagvinski, Oleg Barna, Birləşmiş Ukrayna Azərbaycanlıları Kongresinin sədri Rövşən Tağıyev və digərləri tarix boyu Azərbaycan və Ukrayna xalqlarının müstəqillik uğrunda apardıqları mübarizə tarixindən söz açdılar. 20 yanvar faciəsində əli olan Sovet rəhbərliyinin cinayət məsuliyyətinə cəlb olunmasının vacibliyi vurgulandı. Azərbaycan xalqı 1990-cı ildə dövlət müstəqilliyini qoruyub yaşatmaq üçün əsl qəhrəmanlıq nümunəsi göstərib. O zaman Azərbaycanın mərd oğul və qızları bir daha bütün dünyaya sübut etdilər ki, onların mübarizə əzmini heç bir qüvvə qıra bilməz. Həqiqətən də Sovet İmperiyası 27 il bundan əvvəl Azərbaycanda tarixi cinayət törədib. Dinc əhalinin günahı olmadan qana axıdılıb. Əminəm ki, gec tez bu cinayəti törədənlər tarix qarşısında cavab verəcəklər. 20 yanvar faciəsi təkcə Azərbaycan xalqına qarşı deyil, ümumilikdə insanlığa qarşı həyata keçirilən bəşəri bir cinayətdir. Biz belə faciələri unutmamalıyıq. Bunu gələcək nəsillərə çatdırmaqla tarixdən ibrət dərs götürməliyik. Mən çox şadam ki, dövlət müstəqilliyini əldə edən Azərbaycan bu gün inkişaf edərək dünyanın aparıcı ölkələrindən birinə çevrilib. Tədbir iştirakçıları 20 yanvar faciəsini əks etdirən sənədli filmi izlədilər. Bu arada Ukraynanın aparıcı televiziya kanalları, qəzet və nüfuzlu kütləvi informasiya vasitələri buraxılışlarında 20 yanvar faciəsi ilə bağlı xüsusi reportajlar yayımlayırlar. Möhsüm Qədiroğlu, Tural Orucov xəbərlər.